Salam, xoş gördük. Salam, xoş gördük, salam. Məlumat veririz, nə baş verib, nə olub? Həsənov Elnur Rəşidoğlu. Buranın sakiniyəm, Abşeron rayon Qurçuluq masivi. Burada yaşayırıq biz, 5 ildə, 6 ildir. Bu 5-6 ildə, hər ildə, ildə də 2 dəfə buranın su basır. Gölün suyu basır, 28 may qəsəbəsinin qurut sularıdır, kanazasiya sularıdır. Ora gəlib bir turba atmırlar, kanazasiyalara baxmırlar. Hamısı verir, gəlir bura, bizim evlərə. Göl şişir, göl daşır bəri. Prezidentimiz qərar verdi, orada su nasosu tikdilər. Bu nasos da ki, bu dəqiqənin özündə işlək vəziyyətdədir, amma işlətmirlər. Mən bir dənə xahiş edirəm, adiyyəti qurumlardan bizə köməkli eləsinlər. Uşaqlarımız qalıb suyun içində, məktəbə gedə bilmirlər, məktəbdən gələ bilmirlər. Özümüz də gördüyümüz kimi, çəkilişimiz budur. Hamınız görürsüz, özünüz də görürsüz burada. Məsələ var, abidə Salman qızı. Bugünləri mən işə gedməmişəm. Qorxumla gedməmişəm ki, evin su basacaq, uşaq evin içində qalacaq, suyun içində. Uşaqlar da məktəbə gedməyib. Qalmışıq burada, ya qışda su basır, yayda nə neft. Heç kim də gəlib baxmır. Bütün adiyyəti qurumlara gedmişəm, insan hüquqlarına qədər gedmişəm. Heç kim baxmır, bu işlə heç kim maraqlanmır. Sanki biz Azərbaycan vətəndaşı deyilik. Elə bil ki, bura Azərbaycan deyil. Burada bizə baxım lazımdır. Hər nə biz bu elin adamı yox. Heç xarici ölkəyə çıxmamışıq. Biz Azərbaycanda yaşayırıq. Bura Azərbaycandır. Bura baxmaq lazımdır. Heç kim baxmır. 5 ildə bax, qışda 2 dəfə su basır. Həm yazda, həm payızda, bir də yazda. Belə şey ola bilməz. Bu qədər baxımsızlıq, bu qədər laqeydliyi ola bilməz. Bu işə çox laqeyd yanaşırlar. Padvalımız suyun içində, evə girib çıxa bilmirik, konkret yaman günlərdə hər şey suyun altında qalır. Padvallarımız su, evin içində qədər su var içində. İşə gəlib gələnmirik. Ərsində, 15 dəqiqə ərsində bu fövqəladə hallar gəlib bu pajarmırlar, gəlib bu suyu çəkməsələr, mən evimin poli, taxtaları, palım, paltaram hamısı suyun içində olacaq. Artıq dedirəcədə xahiş edirəm, bizə kömək edir, imkan dairəsində bizə kömək edir. Saat 8-dən fövqəladə hallara 112 xidmətinə bildirmişik, hələ bir gələn adam yoxdur, hələ bir dənə kömək yoxdur. Bura 28 may quşçuluq masividir. Afşeron rayonu.
kömək falan necə? Yox, kömək oldu ki, bayaq dediyim kimi, su nasosu dikiblər, onda fəaliyyət döyülür, işlətmirlər. Yuxarıda 28 may qəsəbəsində bütün sel suları, kanalizasiya suları, hamısı axır bura, buradan da vurur bizim evlər. Kanalizasiya sistemi var mı? Xeyr, yoxdur. Kanalizasiya sistemi heç bir şey yoxdur. Bu aidiyyəti qurumları, Abşeron İcra Hükuməti nə deyirsiniz? Hər ildə belə.